33 ölkədən mindən çox rəssamın əsərlərinin nümayiş olunduğu Böyük Art Ankara sərgisi açılıb. Türkiyənin paytaxtında təşkil olunan sərgidə 4500 sənət nümunəsi təqdim edilir. İncəsənət sərgi yarmarkasında ənənəvi olaraq panellər, müzakirələr, mühazirələr, tamaşalar və workshoplar da təşkil edilir. 8-ci dəfə qapılarını açan İncəsənət yarmarkasında tablolarla yanaşı heykəltaraşlıq nümunələri, fotolar, rəqəmsal sənət, eləcə də installasiyalar nümayiş olunur. Art Ankara sərgi yarmarkası həm də pandemiyadan sonra durğunlaşan sənət bazarında canlanma yaratmaq üçün böyük imkandır. Türkiyə ilə yanaşı müxtəlif ölkələrdən sənətkarların iştirak etdiyi sərgi hər il daha da genişlənir və zənginləşir. Sərgi yarmarka martın 13-nə kimi davam edəcək. Xavər Zayrova, Mədəniyyət Xəbərləri.